hələ 2 aylıq, 2 ay həbs qəti imkan tədbiri seçiblər. Hə, bax, bəl. Tofiq Yaqubovun həyat yoldaşı Maya xanım, Tofiq bəylə tanışlığından danışır. Evdən deyiblər, ailə vasitəsindən evlənmiş. Yox, qabaqlar görməmişik, sonra görmüşük də, belə göstəriblər, indi bəyənib, elə evlənmiş. Maya xanım deyir ki, heç vaxt onun siyasi fəaliyyəti məni narahat etməyib. İnsan öz haqqını tələb edirsə, buradan narahatlıq nəyə lazımdır? Yox, narahat deyəndə siyasətçi idi, niyə narahat olum ki? Bir adam ki, həmişə öz haqqını müdafiə edirsə də, öz dövlət üçün canını yaxırsa da, özü könüllü Qarabağa gedirsə də, bu insana nə demək olar? Nigar evin iş qızı olub, amma Azərbaycan ailəsinə xas olan oğlan niyə olmalı ifadəsi bu ailədə heç səslənməyib. Çox sevirlər Nigarı. Yox, nabar sevinmişik, bizdə elə problem olmuyor ki, qız oğul, evladdır, ilk evlad insan üçün. Nə oğul, nə qız, ən gözün şıq olur. Rahat uşaq idi, çox sakit, rahat, ağıllı, həddən artıq ağıllı uşaq idi. Dərakəli uşaq idi, heç məni incitməyiblər. Nəinki Nigar, o birilər də onun kimi. Nigarla Nərgizin aksiyalarda iştirak etməsi bir ana kimi onu da narahat edib. Çox getməmələrini və bir gün bu ölkədə haqq ədalət bərqərar olacağına inanmağı tövsiyə etdiyini deyir Maya xanım. Əlbəttə, mən də bir ana kimi evlatlarımdan narahat olurdum ki, ehtiyatda olun, çox getməyin. Haqq ədalət yəqin ki, bir gün özünü tapar, bir gün demokratik biri, elə bir qüvvə gələr, onda siz də iştirak edərsiniz, siz də irəldə olarsınız. Qız uşağının nəfsə düşməyi ana üçün çox ağırdı. Mən bu işə çox pis baxıram. Bunu da Maya xanım Kanal 13-ün suallarını cavablandırarkən dedi. Qız uşağının həbsə düşməyi ana üçün çox ağır, ağır dediyim qədər ağır olan bir işdir ki, onu həbsə attılar. Mən bu işə çox pis baxıram. Elə dövlət məmurlarına da buna günahlandırıram. Minlərlə insanlar qəza törədir. Kimlər tuturub indiyənə kimi, kimlər cəzalandırılıb. Elə bil ki, bu hökumət kiminsə də sağ qalmağını o dərəcəyə salır ki, yəni bu dünyada sən niyə sağ qaldın? Elə cəzalandırdı. Mənim qızımın şəxsən elə cəzalandırdılar ki, sən niyə sağ qaldın? Tofiq Yaqubovun həbsi haqda danışan həyat yoldaşı bu həbsə çox pis baxdığını və bu hərəkət edənləri lənətlədiyini dedi. Mitingə çıxırdı. Yəni 10 gün belə iş verirdi, verirdilər. İndi birdən-birə tut boyuna yıxın ki, siz İsmaildə gedib təxribat yaradırsınız, nə bilim, nə işlərlə. Belə qəribə şeylər boyuna atmaqla tut hikayə, həbs qəti imkan tədbir tökünə buna əlbəttə pis baxıram. Çox lənətləyirəm bu işi törədənlərə.